Şuşada və Daşaltı kəndində turizm sahəsində görüləcək işlərə dair konsepsiya hazırlanır. Bunu trendə açıqlamasında Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev deyib. Su qovşanda da işlər başlayacaq, lakin hər şeydən öncə təhlükəsizliyin təmin olunması vacibdir. Qarabağda eyni zamanda dark turizm də olacaq. Şəhərin bəzi hissələrində dağıntıların bir qismi saxlanılır və gələn turistlərə bu barədə tarixi məlumatlar verilir. Biz də Ağdamda bunu etmək fikrindəyik. Bu həm xarici turistlərin marağını cəlb edər, həm də gələcək nəsillər üçün bir xatırlatma olar deyə Nağıyev bildirib.